Masazır qəsəbəsini sizlərə salamlayıram. Belə bir gözəl 4 otaqlı 2 mərtəbəli həyət evimiz çıxıb satışa. Yeni təmirdən çıxıb. Yerdən kürsülüdür. Ünvan haqqında məlumat verim. Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Bütün kommunal var. Qaz, su, işıq və kanalizasiya mərkəzidir. Həyəti genişdir. Ümumi sot yarımda tikilib. Həyətinə ən azından 2 maşın keçə biləcək, oturub durmağa yerdə qalacaq. Ətraf tam yaşayışdır. Evin burada zilzəmsi var. Kombi çıxış xətti bura verilib. Kombi üçün qaz xətti, cərəyan xətti çəkilib hazır qoyulub. Həyəti bu hissədə daha göstərim sizlərə. Olmayanlara qismət, gözəl bir həyət evidir. Video görüntünün məlumat yerində qiymətlə bağlı yazılı məlumat var. Nəzər salıb baxa bilərsiniz. Sənətimiz də var, çıxarışımız var. Birbaşa qanunu notarial qayda alqı-satqı olacaq. Qiymətdə də endirim evə baxdıqdan sonra sahibi tərəfindən endirim əldə edəcəksiniz. Dəhlizdəyik hal-hazırda. Burada da bizə ikinci mərtəbə qalxan pləkəni görürsünüz. Pləkənin alt hissəsində əlavə belə bir boş ərazisi var. Gələcəkdə lazımsız əşyalar yığmaq üçün. Dəhlizin özünün kombi xətti var. Burada bizdə qonaq otağıdır, mətbəxtdir və hamam otağı var. İstədiyiniz kimi hamam otağını təqdim edim. Çox gözəl təmirli bir hamam otağımız var. Aksesuarlar danışıq əsasındadır. Quraşdırıb vermək də mümkündür, qiymətdən asılıdır. Və burada bizdə də mətbəximiz var. Belə bir ümumi hesabla 10-12 kvadrat yaxın olan bir mətbəxtdir. Döşəmə burada mebelin alt hissəsi beton üstü qranitdir. Mətbəxin özünün kombi xətti var. Pəncərə söz həyətinə baxır. Qaz xətti var. Cərəyan xətlər atılıb. Aspiratorcunun cərəyan xətti var mətbəxtdə. Evin iç qapıları beyaz qapılardır. Və keçirəm qonaqlarını təqdim edim. Qonaq otağına daxil olmuşuq. Qonaq otağı böyük ölçülədir. 2 ədəd pəncərə inədi gördüyünüz kimi. Qonaq otağında ayrıca özünün 2 ədəd kombi xətləri çəkilib qoyulub. Burada da var. Evin birinci mərtəbə bütün döşəməsinin üstü laminatdır. Burada bizdə həyətdə arxada belə bir yeri var. Bu evə aiddir. Sənəddə də bu evə aid. Gördüyünüz kimi arxasında rənglənib, sıvanıb. Tam gözəl iş görülüb. Qonaq otağına baxdıq, mətbəxə baxdıq. Bu qaydada keçək sizə. Bu evin ikinci mərtəbəsində olan otaqları sizlərə təqdim edim. İkinci mərtəbəyə qalxmışıq. Pləkəni görürsünüz. Dəhlizin ümumi görünüşüdür. Otaq qapıları dəhliz açılır. İkinci mərtəbənin özünün hamam otağı var. Ayrıca olması çox gözəldir hamam otağının ikinci mərtəbədə. Burada bizdə eyvan dövür başa səhətinə baxır. Koridorda, burada dəhlizdə də uzun kombi xətti var. Və keçirəm sizlərə yataq otaqla bir bilgi göstərəcəm. Evin ümumi otaq sayı 4-dür, 3 yataq otağı var. Bir qonaq otağı. Və sənətimizdə çıxarışdır. Başa nətara qayda alıq satıq olacaq. Belə bir yataq otağımız da buradadır. Və sonuncu yataq otağı göstərəcəm. Qiymət video görüntülü məlumat yerində. Nəzər salıb baxa bilərsiniz. Qiymətlə bağlı endirim də evə baxdıqdan sonra mümkün olacaq. Sonra qədər izləyicilərə təşəkkür edirəm. İnstagram YouTube kanalımıza abunə olmayı unutmayın.